Təsəvvür edin ki, kiçik bir qayıqla tək başına bütöv bir okeanı qət edirsiniz. Mühərrik yox, heyət yox. Yalnız siz və okeanın sonsuzluğu. 2013-cü ildə Rusiyalı səyyah Fyodor Konyuxovun tam olaraq reallaşdırdığı şey məhz bu idi. O, Cənubi Amerikanın qərb sahilində Çiliyə aid Valparaiso limanından yola düşərək Avstraliyanın şərq sahilini hədəflədi. İki sahil arasında Sakit Okean boyu təxminən 15.000 kilometrlik bir məsafə uzanırdı. 160 gün ərzində o uzunluğu cəmi 9 metr olan qayıqla okeanı tək başına keçdi. Səyyah onu bəzən günlərlə geriyə doğru itələyən nəhəng fırtınalarla və dəniz axınları ilə mübarizə apardı. Sağ qalmaq üçün o dondurularaq qurudulmuş qidalarla qidalanır və dəniz suyunu şirinləşdirmək üçün kiçik bir cihazdan istifadə edirdi. Sakit Okeanın ortasında ona ən yaxın insan minlərlə kilometr uzaqdaydı. Nə bir quru parçası, nə də bir gəmi vardı. Yalnız sonsuz su sahəsi. 5 aydan çox vaxt keçdikdən sonra o nəhayət okeanı yalnız öz qollarının gücü ilə keçərək Avstraliyanın şərq sahilində Mololava yaxınlığına çatdı. Bu onun çoxsaylı macəralarından yalnız biri idi. O həmçinin Everest zirvəsinə qalxmış, şimal və cənub qütblərinə çatmış və hava şarı ilə yer kürəsinin ətrafında dövr etmişdi. Bununla da o bəzi səyyahların insan dözümlülüyünün sərhədlərini necə aşdığını sübut etmişdi.